Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni İbrahim Borçalan oğlu Rəhimin ölüm ildönümüdür. Axşam Nüqtaz xəbər verir ki, ifaçı mərhum evladının fotosunu yayımlayıb. İbrahim Borçalı şəklə nə qədər ki biz varıq, sən yaşayırsan sözlərini yazıb. Qeyd edək ki, İbrahim Borçalının oğlu 2020-ci ildə 22 yaşında Gürcüstanda avtomobil qəzasında vəfat edib. İfaçının bir qız evladı da var. Thank you.